Salam hörmətli tələbələr. Dayaq hərəkət sistemini, yəni skelet sistemini sonuncu bölməsi, ətraflardan aşağı ətrafı. Deməli. İzah edək. Deməli, daha öncəki dərsimizdə də qeyd elədik ki, ətrafların skeleti iki hissəyə bölünür. Qurşaq skeleti və azad ətraf. Deməli, aşağı ətrafın qurşaq skeletinə aiddir. Qalça sümüyü və qalça sümüyünü yəqin ki və burada rəngli formada görünən formatdadır. Önlən, yanına, burada arxadan olan hissəsi. Ondan sonra qasıq sümüyü və oturaq sümüyü. Deməli, qasıq sümüyünü də göstərək burada. Bu hissədir və oturaq hissədir. Bunlar üçü birləşib bu sümüyünün başı üçün olan oynaq çuxurunu əmələ gətirirlər. Digər qeyd elədiyimiz kimi azad hissəsi, yəni aşağı ətrafın azad hissəsi bu sümüyüdür. Bu sümüyü ən böyük sümüklərdən biridir. Burada gördüyünüz kimi bud başı var. Ümumiyyətlə, bu sümüyünün dayaq hərəkət aparatında rolu kifayət qədər böyükdür. Ondan sonra diz qapağı sümüyü, diz qapağı sümüyü də yerləşməsini və quruluşunu burada çox rahatlıqla görə bilərsiniz. Deməli, ondan sonra gəlir nahiyə olaraq baldır nahiyəsi. Baldır nahiyəsi qamış sümüyü içəri hissədə olan qamış sümüyü, qamış sümüyündə ayrılıqda göstərək. Qamış sümüyünün yan görünüşü, bu da arxa görünüşü. Bu isə qamış sümüyünün ön görünüşüdür. Və baldır nahiyəsinin bayır hissəsində olan inci sümüyü. İnci sümüyü də deməli. Bundan sonra gəlir ayaq darağı arxası. Ayaq darağı arxası da əl darağı arxası kimi biləkdə olduğu kimi deməli burada da sümüklər var. Bu sümüklərdən bir dəqiqə baxın, bu sümüklər bu hissədə görünür. İndi bunu baxın, daha rahat görmək üçün. Burada daban sümüyü var, aşıq sümüyü var. Qayğa bənzər sümük var. Kuba bənzər və paza bənzər sümüklər var. Deməli, ayrı-ayrılıqda göstərək bunları. Baxın, bu daban sümüyüdür. Bu aşıq sümüyüdür. Aşıq sümüyündə. Bir dəqiqə. Aşıq sümüyünü sizə daha rahat göstərək. Bu aşıq sümüyüdür. Mən aşıq sümüyünü daha rahat görmək üçün və digərlərini şəffaflaşdırdım. Ondan sonra bu qayığa bənzər sümük. Bu kuba bənzər sümük. Bu lateral paza bənzər.
Bu orta faza bənzər. Bu isə medial faza bənzər sümükdür. Bunlar ayaq darağı arxasının sümükləridir. Ondan sonra ayaq darağı sümükləridir. Beşinci, dördüncü, üçüncü, ikinci və birinci ayaq darağı sümükləridir. Burada da falangalar. Yenə proksima, orta və distal olaraq bölünür. İzlədiyiniz üçün təşəkkür edirəm. Nəsə sualınız olsa yaza bilərsiniz.